Gəlin bu. Gəlin, gəlin. Axşamınız xeyir. Axşamınız xeyir. Xanım 30 dənə çağır, stolunuzda yatırın. Biz 1 saatdan çoxdur. 1 saatdan çoxdur. 1 saatdan çox necə çağırırsınız? 2 saata yaxındır. Cəmi 9 həkim işləyir. 8 həkim. Ona çətin. Yox, həmişə sağlamın gəlirdin. Yox, qızım çoxdur. Valla qızım çoxdur. Həkim 1 saatdan çox çağırır. 2 saata yaxındır. Pürən duş verir. Yox. Hə. Nəfəs ala bilmirsən? De nevralgiya döş qabırğası nevralgiya. Nədir? Şöhrətə də dişləmədin. Səhər-səhər yaxşı deyildi. Səhər-səhər. Mən gördüm rəngi falan sararmış. Nəfəs alanda soldan vurur, sağdan vurur. Nəfəs alanda çətini çəksən də. Aydındır. Sizə zəng vuranda yaxşı idi biraz. Siz lap gec gəldiniz, ey həkim. Mənə zəng vurmuşsunuz. Ya sizə yox da, yəni 103-ə zəng vurmuşam. Mənə zəng vurdu. Mənə dedim. Oğlum, mən Xətai rayonunda 30 ildir yaşayıram. Aha. Olubdu gecikmələr, amma bu 2 saata yaxın gecikmə olmayıb. 2 saat deyil mənə, verdən 50 dəqiqədir. Sizə 50 dəqiqədir, mən 2 saat yarımdan... 2 saata yaxındır. Gecikmədir, verdən 2 saata yaxındır. Bəlkə bir dəfə qəbul olur, ikinci dəfə qəbul olur. 3 dəfə, 4 dəfə ev telefonla yığdım. Səhv verməmsə 2 dəfə də mobillə ilə yığmışam. Təzyiqin doğru sənin? Təzyiqi də yüksəkdir. Yüksəkdir. Hə, yüksək idi təzyiqi. Nə qədər təzyiqi, həkim? Davay. Ürəyini yoxlamayacaqsınız siz? Hələ bu ilə ağırlı qorxularını götür. Ürəni geçəyəm, qan, o ürəni məsələcək. Bəs nədəndir ki? Döş qabıqası, necə dedim axı mən? Hə. Döş qabıqası nə qalq gəl. Sinir ağrısı, əcələ sinir ağrısı. Əcələ sinir ağrısı. Ondan çıxacaq, bəcə. Qadılmaz. Onu getirdim, metiklar çıkan getir. Bir tane patlayın da. Ben o bir yana. Valla bayram olsa, yenə bayram da olsa, düzgün yəni deyil də, yəni lap 50 dəqiqə deyirsiniz, 50 dəqiqədən çox idi, amma yəni 50 dəqiqədən bəlkə biri ölüm ayağımda da. Aydın, 102-yə mən dəfələrlə zəng vurdum da. 103, 103 daha doğrusu da, nə bilim, adam başımı da görmüş ha. Bax, 21 normalda verirlər, 21 əliyə mənə verirlər. Eşidirsən mi? 21 normalda bir və 21 əldə mənə verirsiniz. Siz 21 normalda verirsiniz çağırsınız, saat 9-da. 9 deyil, 9-dan tez idi mən zəng vuranda. 9-da qeyyət alınmaq. 9-da indi saat 10-dur. 10-dur. 21 əldə mənə, mən 10 dəqiqə gəlmişim. Sizə 21 əldə? 21 əldə gəlmişim. 10-a qalmış da belə çıxır. Bəli, bəli. 10 dəqiqə. Bir saat zəng... Siz də 9-dan veririz. Hə, yox, 9-a qalmışdı mən zəng vuranda. Deyirəm, mən çünki təxmini bilirəm 2 saada yaxın. Lab, deyək ki, 9-da, yəni 10 dəqiqə qalmış, yəni bu necə düzgün deyil, yəni, nə bilim. Yəni, sizə verilən kimi gəlmişsiniz, bax, belə çıxır. Ancaq mən 1 saatdan 2 saata yaxın mən gözləmişəm. Bəli, bəli, həmən vaxtda mən çatmışam. Yəni, vızıvdan çıxmışam da, gözləməlidir, ayrı yolu yox. Yəni, necə, yəni, həkim azlığın... Həkim azlığı? Həkim azlığı. Həkim azlığı qızıda çoxdur. Hələ bu dəqiqə, 28 çağırış stolun üstündə. Aydındır. Öncələr, yəni, olub da bu qədər gecikim olmuyor. Yəni, həkimləri çıxardım... Əgər vızıb olmayandan sonra, əlbəttə tez gəlməlidir. Nə qaracaq, gəlməyir miyim mən? Aydındır. Thank you.
Sədin hərbisi açın yumun, açın yumun. Sadıqov Əfqan. Sadıq, yumun saxlayın. Yumun saxlayın. Əfqan kim oğludur? Hətəmxan oğlu. Neçəncidir? 1976. Açın. Dekabrın 6-sında. Damardan vurdunuz onu. Nəyə qarşıdır o yəni? Onun həkimə sordu. Nəyə qarşıdır doktor bu vurulan iynə? Ağlayacaq. Şəhin Səmədov ev 6. Şəhin Səmədov ev 6, bəli. Bəs bu ürəyində olan deyir, ürəyimdə səhərdən hətta axşamdan da olurdu, amma artıq kəskin deyir, nəfəs ala bilmirəm sanıcır. O toşunu ürək ağrısını oxşuyur, həmə? Evlalqiyalar ürək ağrılarına çox yaxındır. Elə bir ki, deyirsən ki, ürək ağrılarına belə ürək deyil. Nəfəs almanda ürək ağrıları belə olur. Ürək ağrılarında istəyirsən nəfəs al, istəyirsən almaz. Ağrı ağrıdan bir nəfəs al. Nəfəs aldım, almadım deyir ağrıyır. Nəfəs aldın, almadın, şey deyir, yox, ində deyirsən ki, nəfəs ala bilmək. Yəni, onu deyir, bu deyir, buna deyir, döş qabırasın, deyir. Döş qabırasın, yəni ürəyində deyirsən, yəni bir ürəyin əlaqəsi yoxdur. Axı, ürəyini həkim müayənə eləmədiniz, onu necə bilmək olur ki, elə? İndi bilinəcək, səndə təzik var. Aha, təzik edək. Deyir, təzik edə var əndə. Yüksək təzik var. Neçə idi təziki həkim? 170. 170. 170-90 ay. Durma Əfqan, durma. Uzan qoy, yoxlasınlar sonra. Dur, durma, hələ gözləm. İndi deyir, iğnəni vurubdur, biraz gözləyək, deyir, indi şey olacaq. Oksana. Sizdə həkim, kardiyo qama eləmək falan belə bir şey olmur, yəni? Yolmur. Eləyə bilməzsiniz ürəyini kardiyo qama? Niyə eləmirik? Hə, çox sağ olun. Kardiyo qama da eləyə bilərlər. Gözlə qoy, Əfqan, bu iğnədən biraz keçsin, qadirə qamad elətdirək. Qadirə qamadan da çox əgər elə şübhəniz sizsə də, bu dəfə qalmaq, eyxu elətdirək. Eyxu elətdirərik, hə, inşallah. Hələ qadirə qamad... Yenənlər parxın qədər var. Hə, yuxarıda, bildim. Əgər özəllər istəmişsizsə də, orada da. Hə, özəllər deyəndə ki, dövlətdə varsa, onlar da gedərik, fərqinədir ki. Burada çəkirəm Əfqan, yayımda uşaqlar hamısı salam deyir. Deyir Allah kömək olsun, Allah şəfə versin. Közdə indi şey edəcəkdir, deyə qadirə qamad edəcəkdir. Baxın, mələ qolumun şey getdi. Nəsə, getdi. Közdə Əfqan indi qoy, qadirə qamad edəyəm. Həkimlərin az olması
Doktor, çox pisdir. Yəni xəstənin halı çox pis ola Onu bilər. Maliyyə Nazirliyinə geri şikayət edə bilərsiniz. Maliyyə Nazirliyinə. Maliyyə Nazirliyinə, səhiyyəlik deyil. Nə görə? Maliyyə... Çiyən o? Xəstədir. Malicə alır. Onda nə? Bilmirəm valla. Ürəyincə bağladım. Və burada yaşandı yoxsa? Bəli, bəli, bəli. Maliyyə Naziri yəni baxır, yəni səhiyyədə olan, yəni bu xəstə həkimlərin az. Şey, həkimlərin çıxıb pullardan ayrılır. Aydın. Maliyyə Naziri ayrılır. Öncələr var idi ümumiyyətlə skoruda belə bir problem. Çünki mən 30 ildir məsələn Əhmədlidə yaşayıram. Demirəm olmayıb. Olub, amma 2 saata yaxın gözləməmişəm. Hələ 2 saat yox, yerə vızıllar olur 3 saat da qalmış. Əhali bura güllənmişəm. Bura əhali həddən artıq çoxdur. Çünki evlər oradan ki dağılır ya samaldan zaddan köçürdülər deyir. Hamısı gəlir buradan ev alır. Aydın. Və burada güllənmə olur. Yəni elə olsa da belə, yəni bu problem yaşanmamalıdır. Yazırlar. Şimdi kariyere gamıyor. Özür dilerim. Alo. Ha Fatime. Ay Fatime, telefonla çekiliş edirdim. Ona göre ad koyuyordum. Hə. Ay yox, dünəndən axşamdan dedi ki, bəs biraz telefonla danışdıqda mən yox idim çəkilişlərim. Dedi ki, bəs biraz elə belə Şəfqan səhhətə mən heç vaxt pis olsa heç vaxt demir də. Bu gün də görürəm rəngi saralıb. Deyirəm Əfqan nə olubdu? Deyir işte biraz sol tərəf Heç nə deyim, nəfəs al deyə tərpənə bilmirəm. Kürəyimdən vurur ağrı sinəmə. O da skoru zəng vurdum. Hə da o həbsdə də görmədim, davriniyəsi qalxmamışdı. Davriniyəsi də pastayan yüksək olur, yəqin davrini. Hə demir də, bilirəm demir. Hə demir. Yo, skoru zəng elədim, elə ona əsəbləşmişəm də. Təsəvvür elə ki, 9-u, nə bilim, yarısıydı, neçə idi, mən zəng vurmuşam skoruya. Skoruya onun yarısında, yəni ona qalmış 10 dəqiqə göndəriblər skorunu, onda olub burada. Onda gəldi. Buradadılar. İndi iynə vurdular. Kardiogramma eləyəcəklər indi. Görə ürəyində. Amma davleniyası yüksəkdir. Mən elə fikirləşirəm. Bilmirəm. Belə fikirləşirəm ki, yəqin o davleniyadan olur. Çünki davleniyada da yəni, ürəyə vurdu. Yəqin ki. Çünki davleniyası həmişə yüksək olur. Elə malicə aldı biraz o həbsdən çıxandan sonra da. Yəni o həbsdə görmədən qalxmışdı. Nəqin nə düşmüşdü. Elə bir o əsəbləşir yəqin eləyir. Yəni onlar davleniyası da qalxır. İndi də şeydir. Gördüm. Rəngi saralır. Durdum, skoruya zəng elədim. Nə bilim, elə bildim bu dəqiqə gələcək. Skoru zəng elə, gəl, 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 gəlib çatıbdı skoru. Bir düz təs... Çıxardın da köynəyəcəyini. Hə, yəni düz... Bir dəqiqə. Düz gəlib skoru çatıbdı. Təsəvvür elə ki... Bir dəqiqə. Bir saat... O telefonumu qoyum. Hə. Skoru gəlib çatıb düz. Mən zəngləm, zəngləm saat yarım sonra. Əhqəm, köynəyəcə çıxardım. Hə, şeydən... Ha, skoru buraya da keçdiyiblər, skorunu da çək. Ha. Aha. Yaxşı ay bacı, yaxşı, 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 yaxşı. Allah köməyin olsun, yaxşı, çox sağ ol. Gözlə. Çəkirəm də, gir bax məndən istəsən. Çəkirəm özüm prosto ki, baxma da, bir sonra Allah uzaqlasın, nəsə Onlar, yoxsa dəvə olmuşdu. Məsəl olsun, uşaqlar yazır, narahat olurlar, amma indi kadiri qam eləyirlər, eləsinlər. Yaxşı, yaxşı oldu bacı, çox sağ ol, Allah razı olsun, sağ ol. Maralısan, tamam, çəkilişlərini yaparsan, cavab verəcəm. Yo, çəkilişləri edirik də, yəni... Nəyə görə?
Əfqan jurnalisti ona görə. Hə, başa düşdüm. Hə. Əfqan jurnalisti. Bəli, mən... Qardaş ki, məlumat verim də, qabaşıda məlumat edin ki, falan kəsdim nazisi. Ben gör, bizdə də icaza var, yoxdur. Mən də öz müdürlüyətmə burda deyim ki, abi, icazə versən, çəkici aparsın. Burada yəni problem nədədir ki? Yəni problem yoxdur. Heç bir problem yoxdur, mənə görə problem yoxdur. Yox, yox, heç bir problem yoxdur. Yəni qanunla zid heç bir şey etmir. Yox, yəni deyirəm, mənim də rəhbərim var da, sən sizdə rəhbər olan ki, mənim də rəhbərim var. Yox, o mənim rəhbərim icazə verməlidir, görək, olar olmaz. Yox, məncə olar, heç bir problem olmaz. Rəhbərinizə deyərsiniz, nə problem olacaqdır ki? Əfqan Alan hansı bir qəzetindir? Azad çalışır özü. Azel TV-nin baş redaktorudur. Haran? Azel TV-nin baş redaktoru. Azel TV, Az TV-nin? Az TV yox, Azel TV-nin. Azel TV. Aybınız. Özəldir da. Bəli. Özəldir. Özəl şirkət. Telekan, özə internet kanalı. Bağlı başa düşdüm. Alo. Bəli. Salam, salam. Yo, indi skoru çağırmışam. Dedim kardiyoqrama da edirlər. Ona görə danışa bilmirəm. Hə, mənəm. Nə bilim, heç birdən-birə ağrı var idi, birdən-birə halı dəyişdi, çox dəyişdi. Prosto həmin vaxtda skoru gəlsəydi, lap yaxşı olardı, çox gözlədik deyə. Belə də lap baxmada getdik, adam belə bir birinci yavaş-yavaş, sonra lap kəskinləşir. İndi gəliblər, indi iynə vurdular, ağrı kəsəcək, bir də kardere qama edirlər, indi eləsinlər görə. Hə, yaxşı. Aha, yaxşı, çox sağ olun, Allah razı olsun, yaxşı eləyərəm, oldu, çox sağ olun. Alo. Çağırmışıq gəliblər, artıq gəliblər, narahat olmayın. Bəli, bəli, gəliblər. Bilirsiniz niyə? Bilirsiniz niyə? Çünki mən dəfələrlə yığdım, xanım, dəfələrlə. Da 2 saata yaxın bir 10 dəfə yığmışam, yəqin ona görə. Bəli, bəli, gəliblər artıq, bəli, gəliblər. Oldu, sağ olun. Yenə skorudandı. Bilirsiniz, görürsünüz, yenə skorudandı. Mən görsəm, mən deyirəm də. Bir təsəvvür edin ki, nə qədər yığmışam da dalbada. Yox, sizlik də, bu bizim zəngimizə də görə deyil. Dostlar da yığıbdı. Çox narahat idilər. Mən ünvanı qoydum, dostlar da yığır. Görünür ki, təcili tibbi yardım çox zəngin olduğunu görüb və belə gəlibdir, ikincisi də gəlibdir. Oy Allah. Ürəyində çox neçəyir? Ürək yaxşıdır. Şeydə. Dedim, inədən dedim, şeydir. Qoçak istək. Bu bizə qalacaq da, həkim yəqin. Bu sizə qalacaq. O, bəs tikilib kimə veriləcək? Tikilib kortosunda qalacaq. Hə, yəni mən biz dedim, yəni... O kortosun içində qalacaq. Yox, yəni həkimə... Yox, aydın dedim, yəni həkimə gedəndə göstərək. Yox, kortosun içindədir. Yəni gedəndə stəlinə vaxt gətirib qaldırıla bilər. Hə, yəni baxmaq istəyirik, görən doğrudan da... Yəni ürəyində... Yox, döndü bu şey kartanın içində tikilir də. Hə, yəni heç bir problem. İnşallah ki, bir problem olmasın. Çünki... Və ex olunmalıdır. Eho. Yəni bir dəfə siyasətçi də gedin könül ehoda. Hə, təbii ki, sağlamlığı üçün. Hal-hazır dəndiki şeydə bir şey yoxdur. Alo. Salam, salam. Yaxşı, çox sağ olun, Allah razı olsun. Skoru çağırdıq, indi kardiyoqrama olundu, iynə vur. Aha, aha. Hə, deyir arxadan
Nə valla kardiyoqram elədik, həkim deyir heç nə yoxdur, amma Əfqan deyir ki, nə, bu arxadan kürəyimə vurur, sinəmə vurur, deyir, mən deyir, qaldıra bilmir də, yəni, o... Bir dəqiqə. Əfqan sol qolumda ağrı var, sol qolumda. Hə, deyir, ancaq deyir, sinəmdədir, bir də kürəyimdədir ağrı. Hə, ola bilsin, hə, ola bilsin. Da... Hə, çox sağ olun, hə, çox sağ olun, Allah razı olsun, çox sağ olun, çox sağ olun. Aha, oldu, çox sağ olun, Allah razı olsun, Allah razı olsun. Yazıq evə gəldi, oturan kimi rəhmətə bitmişdi, bunu tutuqan. Afqan, sakitləşdi mi? Yox. Var ağın yana. Bəlkə iğnələr hələ təsir olur. Hələ iğnələr neyi təsir? Hələ iğnələr neyi təsir? Hələ iğnələr neyi təsir olacaq ya, Afqan? Qoy üstünü örtüm kürəyini. Eko kadiri qama deri eləmək lazımdır. Tətər, sol üstəsinə uzanmır, sol ağrı düşə etməsin. Yaxşı. Deyir, indi deyir, şey yoxdur da. Deyir, nə bilim, kardiyoloq qama da işinə çıxmadı, amma deyir, nəfəs alar, deyir. Kimdir ki o? Hə, Oqtay bəy. Axşamınız xeyir. Sağ olun, Oqtay bəy. Nə olur? Əyləşin, əyləşin burada, salam. İçmiş olsun, nə olur? Yox, ağlayırdı. Hə, birdən-birə oldu ya, yaxşı idi. Elə bil, yaxşı deyəndə rəngi saralmışdı, mən gördüm. Təsəvvür edin ki, bir anidən ucu vaxşı nəfəs ala bilmədi. Bura güclə gətmişəm, ya, otaqdan. Güclə deyil bəs. Həkim deyir, kardiyoqrama eləyibdir, burada çıxıbdır, deyir ki, şeydir, heç nə yoxdur. Deyirəm, bu adam deyir, mən ağrıdan ölürəm. Deyir, ağrı kəsici vurdu, deyir, eko kardiyoqrama eləyərsiz, deyir. Deyir, mən ağrı öldürür mən, deyir. Bir dənə iynə vurdu, ha? İki dənə iynə vurdu, damardan vurdu. O təzik necə? Təzik yüksəkdir, çox da təzik, deyir. Qalaq, yarın, Allah. Hə, təzyiqini ölçün, həkim görək necə oldu. Hə, əyləş, vaxta da əyləşim, görəm. Biz bəl bir yerdə idik. Bilirəm, bilirəm. Mən də şəhərdə idim, dedi. Ağrıram bir azı. Hı. Onlar fərqli təşkil edir. Yox, öncə alınmayacaq. Bir gün nəfəsini alınmayacaq. Hə, o iğnələr yan kəsəcək, hə, deyirsiniz. Davinya üçündə vurdunuz, həkim. Aha. Əhqan bir xasiyyəti var, Əhqan heç vaxt demir problemi, nəsə ağrıyır, hə? Gəlin, Əsəbdən olar həkim, əsəbdən. Bu həmişə deyir, mənim sol tərəfim ağrıyır. Deyir, birdən sancı. Yəni, ola bilsin ki, kiçik, deyirsin, deyirəm, niyə eyx olunmalı ki? Aha. Ola bilsin ki, elə kiçik şeylər var ki, kardiyoqramada göstərmiş. Yəni, ürəkdə ola bilər ki, kiçik şeylər, hə, ev. Yəni, görək, bir dəfə gəl körülür də, bir dəfə görülür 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 də, bir dəfə 2-3 il gərgin yaşantılarından sonra olub təzik, heç əvvəllər yox idi Əfqanda. Əfqan burada çoxdan yaşayır. Hə, Əfqan həmişə ilə Azərbaycanda, yəni Bakıda yaşayan olubdur. Yox, indi mən burdayam, görək indi həkim deyir, ənəm adı, baxır həkim, yəni görək həkim nə deyir. Əhləşin, Ürtay bəy. Təziki bilmər. Təziki? Soxur. Həkim burada da yenə soxurlar, zarxanmaz qərbəkşə. Təzyiqi nə qədərdir həkim? 140. 140 düşdü, bayaq dediniz 100. 170. Hə, 140. İndi 140-dır. Həkim,
şey bu, öldümün adı, iğne vurup düşmedi böyle aşağı. Hemen burada yanında geldim. Hala burada, ben hemen keşmiş. Keşmesi onlar da bir kadar, onların da işte kadıklaması var. Eko kardiyogama var, öyle mi? Yok, onlar tez aparatla. Tez aparatla, o daha yakışıdı. O da görev gelmezler. Keşmesi de gelsin, onlar da var. Şeyini giyindi, aynı bir şey. Onu kadirgam eliyende çıkarttı bir tek.